Mehmet, sen burada hayrola. Aslen Məsəti türkü olan Azərbaycan ictimai fikir tarixində mühüm rol oynamış əsil ziyalıdan danışacağıq. Onun həyatı bir yol xəritəsini xatırladır. Azərbaycan, Gürcüstan, Türkiyə, o Qafqaz müsəlmanlarının milli haqlarının və hürriyetlerinin elde edilmesi mücadelesinde misilsiz tövbeler verip Türk milletinin böyük oğlu, publisist, ictimai xadim, represiya qurbanı Ömer Faiq Nemanzadanın vasiyesini vərəqləyəcəyik. Ömer Faiq 1872-ci ilin 24 dekabrında Axaltsixe qəzasının Ağzur kəndində kəndli ailəsində anadan olmuşdur. O, bir neçə il molla məktəbinə getsə də, dinə maraq göstərməmiş və yenicə açılmış Rus məktəbinə daxil olmuşdu. Atası onu Qori müəllimlər seminariyasına qoymaq istəyirdi. Не надо только вешать роса. Не надо. Не надо. Qoymaram oğlumu kafirlərin içində oxusun. Sən İstanbulda oxumalısan oğlum. Beləcə anası oğlunun İstanbul'dan gelen efendiler kimi olmasını, orada molla olup sonra kendi kaydıp böyük adam olmasını istiyirdi. Ona göre de eri Ömer'in hasta bibisini görmek için Goki kendine giderken oğlunu kardeşi Osman Efendi ile birlikte İstanbul'a yola salır. Ömer Faiq İstanbul'dan anasına yazırdı. Anacan, İstanbul çok büyük ve güzel şehirdir. Dayımın yanındayım. Yaxşı oxurum. Senin duanla tez adam olurum. İstanbul'dan anasına yazdığı bu mektubda yazılanlara bakmayarak Ömer anasının istediği adamlardan olmur. Çünkü Fatih medresesinde de eyniyle Azgur'daki mollaların keştiği üsulla ders deyilirdi. Ömer Faiq hatırelerinde yazır. Çok vakit elimde kitap, nesere, nesera, Nəsəru, nəsərat, nəsərata, nəzərnə əzbərləyərkən yuxuya tutulur. Saatlarla öylə qalmışam ki, dayım ayağı ilə acıqlı-acıqlı vurub məni zorla yuxudan oyadırdı. Osman Əfəndi ilə Sultan Səlim məscidinə gedərkən Darüşşəfəqə məktəbi oradakı sevincli uşaqlar gözünə sataşır. Dayısı məktəbdə olarkən evdən çıxaraq oraya qaçır. Uşaqlarla müdirlə danışır. Burada oxumaq istədiyini deyir. Lakin ona deyilir ki, dayısının icazəsi olmadan
bu məktəbdə oxuması mümkün olmayacaq. Ömər Fayıq Nemənzadə 20-ci əsrin əvvəllərində Azərbaycan ədəbi ictimai fikrində mühüm yer olan bir insandır, bir şəxsiyyətdir. Ömər Fayıq Nemənzadənin hər şeydən əvvəl bu yerdə onun elmi, düşüncəsi, ədəbi yaradıcılığı və ictimai fəaliyyəti şərtləndirir. Ömər Fayıq Nemənzadə 20-ci əsrin əvvəllərində Azərbaycan mətbuatının, Azərbaycan publisistikasının çox böyük bir şəxsiyyət kimi Azərbaycanın qarşısında duran problemləri öz məqalələri ilə əks etdirirdi. O, sadəcə olaraq bir ictimai fikir adamı deyil, həm də bir mətbuat işçisi idi. Mən Ömər Fayıq Nemənzadənin həyatında olan və onun şəxsiyyətini müəyyənləşdirən bir neçə faktın üzərində dayanmaq istəyirəm. Hər şeydən əvvəl Ömər Fayıq Nemənzadə gəncliyi demək, qor müəllimlər seminariyası ilə bağlanmamışdı. Sizə məlum, bizə məlumdur ki, bu dövrdə bizim bir çox demək, ziyalılarımız qor müəllimlər seminariyasına üz tutmuşdu. Ancaq Ömər Fayıq Nemənzadə İstanbulu Fatih Liseyini seçmişdi və Fatih məktəbində tədris almışdı. Məktəbi bitirdikdən sonra Ömər Fayıq Qalata Poçt və Teleqrafxanasının Morid şöbəsinə təyin edilir. Burada işləyərkən Avropadan gələn qəzetləri mütaliə edərək xeyli dünya görüşünü zənginləşdirir. Xarici qəzetləri oxuması qadağan edilsə də, gizli yolla Avropadan gələn xəbərləri oxuyur, dostları ilə birlikdə toplantılar keçirir. Lakin bu etdiklərinin nəzarət altında olduğunu, həbs olunmaları üçün fürsət axtarıldığını, tutulduqları təqdirdə dənizə atılacaqlarını bilirdilər. Ona görə də təhlükə anında qaçırlar. Qalata limanından xarici bir gəmiyə minirlər. Batumda gəmi yoxlanarkən heç bir sənədi olmadığından Ömər həbs olunur. Bir ay həbsdən sonra Batumlu Osman Əfəndinin zəmanəti ilə azad olunur. Azqura qayıdır. Ziyalı kimdir? Ziyalı millətini, xalqını düşünən, onun qaranlıq günlərində ona işıq tutan, ziya gətirən birisidir. Ömər Faiq Nemənzadə də Azərbaycan xalqının ziyalılarından, əsl ziyalılarından idi. Təkcə sözdə deyil, bütün əməllərində xalqını düşünən, xalqının gələcəyini, ağ günlərini düşünən və olduqca çox keşməkeşli yollardan keçmiş bir ziyalımız idi. Ömər Faiq Nemənzadədən danışanda sözsüz ki, onu bir türkçü kimi biz tanıyırıq. Və mən onun həyat yolunu, onun yaradıcılığını bu prizmadan, türkləşmək, müasirləşmək, islamlaşmaq prizmasından həyatı haqqında, yaradıcılığı haqqında məlumat vermək istəyirəm bir qədər. Əvvəla onu qeyd etmək lazımdır ki, Ömər Faiq həm naşir, həm publisist, həm pedaqoq, ictimai siyasi xadim idi. Həyat yolunda müxtəlif adlarını çəkdiyim sferalarda Ömər Faiqin öz kəsərli sözü əməyi olub. Türkçülük məsələsinə toxunanda Ömər Faiqin sözsüz ki, türkçülük ideyasını xalqa aşılamaq, xalqı oyatmağa çalışmaq. Bax, bu məsələlərdə Ömər Faiq daim durmadan mətbuatda çıxışlar edirdi. Onun bu mövzuda olduqca çox məqalələri var və məqalələrində ey türk, sən çox şeyləri öyrənirsən, çox şeylərin öyrənilməsini vacib hesab edirsən, amma sən əsas məsələni bilmirsən, bilmək istəmirsən, sən niyə öz türklüyündən qorxursan, sən niyə öz türklüyünü qəbul etmək istəmirsən,
Bu məsələlərdə Ömər Faiq Neymənzadənin doğrudan da olduqca çox müxtəlif məqalələrdə fikirlərinə rast gəlirik. Ömər Faiq 1892-ci ildən etibarən taleyini bütünlüklə Azərbaycanla bağlayır. Onun qabaqcıl, ziyalı qüvvələrinə qoşulur. Bilik və bacarığını xalqın xoşbəxt gələcəyi uğrunda mübarizəyə həsr edir. İlk gündən fəaliyyətini xalq marifinin inkişafına yönəldir. 10 il fasiləsiz Tiflis, Şəki, Şamaxı, Gəncə kimi şəhərlərdə müəllimliyi eləyir. Bu, ona xalqla yaxından əlaqə saxlamağa, uşaqları yeni ruhda tərbiyə etməyə, insanlar arasında ideya, siyasi təbliğat işə aparmağa, mədəni tədbirlər keçirməyə imkan verir. Şəkidəki fəaliyyəti müddətində Ömər Faiq Axundovun Məstəli Şah piyesini tamaşaya qoyur, Monsieur Jordan rolündə isə özü oynayır. Ömər Faiq 1900-cü ildə Şamaxıya gəlir. Ədib burada milli məktəbin təşkil edilməsinə yaxından yardım etmiş və tarix, coğrafiya, hesab və türk dilindən dərs deyir. 1902-ci il yanvar ayının 31-də Şamaxıdakı güclü zəlzələdən sonra Ömər Faiq Tiflisə getməli olur. Ömər Faiq 1903-cü ilin mart ayının 30-unda nəşrə başlamış Şərqi Rus qəzetində Məhəmməd Ağa Şahtaxtlı, Cəlil Məmmədquluzadə, Səməd Ağa Qayıbov, Üzeyir Hacıbəyov, Rəşid İsmayılov, Əsəd Babayev, Yusif Əfəndizadə ilə bir yerdə işləməyə başlamışdır. Bu qəzet Qafqazda 21-ci əsrin əvvəllərində ilk dəfə olaraq nəşr olunan siyasi və ictimai gündəlik türk qəzeti olmuşdur. ...1893-1903-cü ilə kimi olan 10 ildə Axalsixidə, Şəkidə, Şamaxıda, Gəncədə, Bakıda və daha başqa yerlərdə olduğum vaxtlarda gördüyüm, eşitdiyim ictimai və siyasi yaraların acısı hələ də ürəyimdən çıxmamışdı. Lakin 2-300 senzorun gözü qarşısında siyasi istibbatdan, hökumətin zülmündən açıq yazmaq çətin idi. Buna görə də hələlik siyasi istibbadı pərdələyib, ona yol verən ruhani və dini istibbadın əleyhinə yazmağı lazım bildim. Tiflis fəaliyyəti ona çox şey verdi. Belə ki, 20-ci əsrin əvvəllərində mətbuatsız daxil olan Azərbaycan üçün o yeni mətbuat orqanı açmaq istəyirdi. O istəyirdi ki, Azərbaycan həqiqətlərini xalqa çatdırsın, Azərbaycan ictimai fikrində mühüm rol oynasın. Buna görə də demək ki, o öz fəaliyyətini Məhəmməd Şahtaxtlı redaktoru olduğu Şərqi Rus qəzetində tapdı. Mən sizə deyim ki, Şərqi Rus qəzetində onun fəaliyyəti çox çətin olurdu. Çünki Ömər Faiq çox kəskin yazırdı, çox sərt yazırdı və təsadüfi deyil ki, Firdun bəy Köçəli Ömər Faiqin bu dövrdəki yazılarını nəzərdə tutaraq deyirdi ki, Ömər Faiq o qədər kəskin yazır ki, o qədər cəsarətli yazır ki, bu cəsarəti, bu kəskinliyi yaza bilmək üçün çox böyük bir cəsarət lazımdır və bu cəsarət Ömər Faiqdən var idi və təsadüfi deyil ki, Şərqi Rus qəzetində o bir neçə dəfə demək uzaqlaşdırılmışdı. Yəni o yazdığı yazıların sərtliyi, yazdığı yazıların həqiqət olması redaktora imkan verirdi ki, onu yenidən uzaqlaşdırsın. Və hər dəfə demək Ömər Faiq bunu özü qovulma kimi qələmə verirdi və hər dəfə o yenidən qayıdırdı. Şərqi Rus qəzetində işləməyi həm də ona Cəlil Məmmədquluzadə ilə yaxınlıq qismət elədi. O, bu yaxınlıq onların sonrakı fəaliyyətinə çox böyük bir önəm verdi. Hər ikisi Şərqi Rus qəzetində çalışırdı və hər ikisi bir ideya adamı idi.
Çok meraklıdır ki, onların Sərqurusdan başlanan bu əməkdaşlığı bundan əsərində davam elədi. Ömər Faiq Nemanzadə müsəlmanların ermənilər tərəfindən soyqırma məruz qaldığı vaxtlarda bunun qarşısını almağa çalışır. Danışıqlar aparır, əməli işlər görür. İsmail Həqqi, Əşrəf Yüzbaşov və digər yoldaşlarla bərabər bir təşkilat komissiyası, eləcə də gürcü və rus fəhlələrindən ibarət bir silahlı dəstənin yaradılmasına qərar verirlər. Lakin görülən tədbirlər nəticəsiz qalır. Tiflisdə, erməni məhəlləsində yaşayan Ömər Faiq başında şapka olduğu və rus dilində danışdığı üçün onun azərbaycanlı olduğunu heç kəs anlamırdı. Ömər Faiqin özü şahid olduğu erməni vəhşiliyini belə təsvir edirdi. Varansov körpüsündən keçən türk hamballarını, yəni İranlı həmşəriləri yaxalayıb, bağırda-bağırda sürüyüb körpünün kənarına gətirir və buradan çaya tulluyurdular. Suya atılan biçarələr boğulmamaq üçün var gücü ilə çalışır, kənara doğru yaxınlaşırdı. Lakin kənardakı vəhşi ovçuların yağdırdıqları güllələrlə yaralanır və suya batırdılar. Ömər Faiq Məhəmməd Ağa Şahtaxtlının sahibi və redaktoru olduğu türkçə dərc olunan Şərqi Rus qəzetində yazmağa başlayır. Lakin tezliklə redaktorla onun arasında konfliktlər başlayır. O qəzetdə daha çox yenilikçi fikirlərin, ruhaniliyin əleyhinə yazmağın, Şahtaxtlı isə mollaların yazılarını verdiyinə görə qarşı durmalar yaranır. Şərqi Rus qəzetində işləyərkən Ömər Faiqin toxunduğu mövzular içərisində mollaların məscidlərdə ərəbcə deyil, xalqın başa düşəcəyi türkçə xütbələrin oxunması ilə, qadınlara edilən zülmün aradan qaldırılması, türk dilinin inkişafı ilə bağlı idi. Mənə elə gəlirdi ki, müstəqil dil və ədəbiyyatı olmayan bir millətin siyasi istiqlalı da sağlam ola bilməz. Ömər Faiq xatirələrində yazır. Çoxdan həsrətini çəkdiyim türk mətbəsinin alverçilər əli ilə dağılmasına heç bir surətdə razı olmamağımı, nə yolla olursa olsun onu saxlamaq gərəkliyini Mirzə Cəlilə dedim. Cəlil gülüb, çox əcəb, sözüm yox dedi. Lakin Məhəmməd ağa söz yox ki, pul istəyəcək. O da ki, nə səndə var, nə də ki, məndə. Bir də Faiq, Məhəmməd ağa bilsə ki, mətbə sənin əlinə keçəcək, qorxuram ki, bizə heç verməyə. Dedim, mənim adımı çəkməsən. Məhəmməd ağanı biraz dayandır. Pul tapacağına söz ver, qorxma. Bir çoxları müasirləşməyi geyimlərində müasir Avropa sayağı geyimlərə üstünlük verməkdə. Qısa pencəklər geyməklə elə zənn edirlər ki, onlar artıq müasirdirlər. Ancaq önəmli olan geyim deyil, önəmli olan sənin içindəki müasirliyindir. Doğrudan da Ömər Faiq, məsələn, 90-cı illərdə Gəncəyə gələndə o yazır ki, Gəncədə xalq ancaq ümidi ruhanilərdən alır, onlara üst tutur. Biz adətən Sovet vaxtında Mirzə Ələkbər Sabir, ki biz Ömər Faiq Nemənzadədən danışanda sözsüz ki, biz bu məsələyə də toxunacağım, Cəlil Məmmədqulzadə, Mirzə Ələkbər Sabirin də adlarını çəkməliyik. Onlar çiyin-çiyinə Azərbaycan xalqının maariflənməsi uğrunda mübarizə aparan bizim ziyalılarımız olublar. Və adətən Sovet dövründə onların ruhaniləri ifşasını, geridə qalmışlığı
ifşası mövzularını işıqlandıranda bizim bu alimlerimizi, ziyalılarımızı ateist kimi qələmə verirdilər. Tamamilə bu doğru deyil. Əslində onların təbliğ etdikləri İslami dəyərlərin düzgün anlaşılması problemi idi. Yəni İslam dini əslində sadəcə yas mərasimlərində oxunan dualardan ibarət deyil. İslam dini özü böyük bir progressiv dindir. Bu ərəfədə Məhəmməd Ağa Şahtaxtlı borca düşdüyü üçün mətbəəsini satmağa qərarına gəlir. Ömər Faiq mətbəə başqalarının əlinə keçməsin deyə alverçi dostu Məşədi Ələsgər Bağırovdan 7000 manat pul alaraq Mirzə Cəllə verir. Sonuncu isə mətbəəni satın alır. Adını Qeyrət qoyurlar. Mətbəənin ilk elanında deyilirdi: Tiflisdə Qeyrət mətbəəsi türkçə, farsça, ərəbcə, rusça və firəngcə hər növ kitab məcmuə və hər cür tüccar və divanxana dəftər və kağızları ən gözəl hərf ilə çap edilir. Ömər Faiqin xatirələrindən bəlli olur ki, mətbəədə bir çap, bir Amerikan qamaşını 10 mürəttib işləyəcək qədər hərf və hərf kassaları olub. Maşınlar Moskvadakı modern Alman firmasından alınıb. Mətbəənin texniki baxımdan heç nəyə ehtiyacı olmuyor. Molla Nəsrəddindəki kəskin yazıları üzündən Ömər Faiq 1907-ci ildə Çar Rusiyasının gizli polisi tərəfindən həbs olunmuşdu. Ümumiyyətlə, Ömər Faiq Nemanzadə cəsarətli bir publisist kimi 1906-cı ildən 1917-ci ilə qədər Molla Nəsrəddin jurnalının məsul katibi olmuşdu. 1907-ci ilin 20 avqustunda Molla Nəsrəddin jurnalında Ömər Faiq Nemanzadənin dəli imzası ilə Bakının Əlacı adlı yazısı çap olunur. Nemanzadə fəryad çəkirdi: Bakıya lazımdır bir çarə qılmaq. Dəxi bundan sonra səbr eləmək mümkün deyil. Heç mümkün deyil səbr eləmək. Bakının üfunəti dünya və aləmə dağılıb, qoymur nəfəs almağa. Ömər Faiq çıxış yolu kimi bunları göstərirdi. Bakı biraz kasıblamalıdır. Bakıda pulu saxlamağa yer tapırlar. Odur ki, bir milyonçu bir cavana 100.000 manat verib deyir ki, get filan kəsi öldür. 100.000 nədir? 100 manat mənə versinlər, hər kəsi deyirlər, o qədər döyüm ki, Molla Yusif də şagirdlərini elə döyə bilmir. Ömər Faiq təkcə Molla Nəsrəddin jurnalında deyil. Eyni zamanda o dövrdə çap edilən bir sıra qəzet və jurnallarda Ümid Var, Ümid, Faiq Nemanzadə, Lağlağı, Mozalan və başqa ad və təxəllüslərlə çıxış edirdi. 1911-ci ildə Cəlil Məmmədquluzadə Tiflisə, jurnalın müvəqqəti redaktoru Məmmədəli Sidqiyə göndərdiyi məktubda yazmışdır: Əzizim Məmmədəli, bunu sənə əvvəllər də istəyirdim yazım ki, Faiq əfəndi bundan sonra oranın sahibi ixtiyarıdır, hər tərəfli. Ömər Faiq məqalələrinin birində deyirdi: Əgər hür yaşamaq istəyiriksə, dəliqanlı cavanlarımızı qurban verməliyik. Qurban verdikdən sonra isə onları ağlamaqla, uzun yas saxlamaqla özümüzü taqətdən salmamalıyıq. Dübarə qurban verməməli, təki hürriyyət xalqın qanı ilə qazandığı halal malı olsun. Əgər oturub gözləsək və başımızı boş danışıqlarla qarışdırsaq, dilimizdə hürriyyət sözü bitsə də onun bəhrəsi olmayacaq. 1912-1915-ci illərdə Ömər Faiq imzası mətbuatda görünmür.
Bu dövrdə həm Ömər Faiq, həm də Mirzə Cəlil xəstələndiyi üçün, həmçinin jurnala baskılar artdığı üçün Molla Nəsrəddin əvvəlki kimi çap oluna bilmir. Ömər Faiq Nemanzadənin 1917-ci ildə Qardaş Köməyi məcmuəsində qələmə aldığı ən dəyərli yazılardan biri də Mən Kiməm məqaləsi idi. O burada dövrün aktual və maraqlı məsələlərinə toxunaraq yazırdı ki, Ey Türk, zamanımız özgə zamandır. Əgər bundan sonra özümüzü tanımayıb qalırsaq, qorxuram ki, gec ayıldığımız vaxt sağalıb sakitcə yaşamaya vücudumuzda qüvvət və taqət qalmamış ola. Ey Türk, keçmişlərindən ibrət al. Hələ vücudun sağlam ikən, yaşamağa istedadın var ikən, fürsət əldə ikən əsil vücudunu tanı, qədrini anla. Ömər Faiq Ahıska'da erməni və gürcü dəstələrinin terror fəaliyyətini öz gözləri ilə görmüşdü. Onun bir sıra məqalələrindən aydın olur ki, Gürcüstanda səs salmış Gürcü İşi adlı əməliyyatın başlanması ilə əlaqədar o dərhal öz ictimai-siyasi fəaliyyətini dayandırmış. Həmin vaxtdan Gəncəyə köçüb fəaliyyətə başlamış. Qəzet və jurnallarda tez-tez məqalələrlə çıxış etmişdi. Ömər Faiqin ən fəal işlərindən biri 1917-1920-ci illərdə Ahıska bölgəsindəki fəaliyyəti olmuşdu. O, Cənub-Qərbi Qafqazda ilk müstəqil Türk Respublikası Ahıska hökuməti müvəqqətəsinə hökumət rəisi seçilmişdi. 6 aydan sonra bu respublika ləğv olunmuşdu. Cənubi-Qərbi Qafqaz hökuməti yıxıldıqdan sonra o, Gürcüstan Menşevik hökumətindən Ahıska və Ahalkələk əyalətlərinə muxtariyyət tələb etməyə başladı. Gürcüstanın müstəqilliyindən sonra Ömər Faiqlə Gürcü Milli Qüvvələri arasında anlaşılmazlıq yaranır. Ona qarşı təzyiqlər başlayır. 1918-ci ildə o, ev dustağına çevrilir. Bir il sonra, yanvarda isə, kəndlilər arasında siyasi təbliğata görə həbs edilərək 3 ay Tiflisdə Metex qalasında saxlanılır. 1918-ci ildə Tiflis həbsxanasında Ömər Faiqlə görüşən şair Əhməd Cavad yazırdı. Mən bu həqarəti yalnız Ömər Faiqə deyil, millətə edilmiş hesab etdiyimdən Gürcü millətinin dostluğunu ürəyimdə saxlamaqla Gürcü hökumətinə qələm dostlarım adından etiraz edirəm. Ömər Faiq təkcə Axalt Sxin deyil, bütün millətin xadimidir. Əhməd, sən burada xeyr ola. Salam, qardaş, salam. Mən millətimizin adından buradayım, Ömər Əfəndi. Biz hamımız hesab edirik ki, burada sizi saxlamaq Türk milləti adına həqarətdir. Bilmirəm, düz hiss edirəm, yoxsa səhv hiss edirəm. Ancaq mənə elə gəlir ki, mən tezliklə buradan çıxacağım. Çox i̇nşallah, tezliklə. İnşallah Ömər. Lakin onların hepsi həm Gürcüstanda yaşayan ziyalıları, həm də Azərbaycandakı qələm dostlarını hiddətləndirir. Bu barədə yazılar yazılır. Azərbaycan Xalq Cümhuriyyəti də onun həbsdən azad edilməsi üçün öz köməyini əsirgəmir. Nəhayət, Ömər Faiq Metex qalasından azadlığa buraxılır. Həbsdən çıxdıqdan sonra Bakıya gələrək, 1919-cu ildə Bakı polis idarəsində çalışmağa başlayır. 1919-cu ildə Azərbaycan qəzetində çıxan Milliləşmək məqaləsində isə
ədib yenə də Azərbaycançılığın əsas atributları olan milli dil və ədəbiyyata yüksək dəyər verirdi. Bir millətin ədəbiyyata malik dili o millətin ruhu, nişani mövcudatıdır. Ondan məhrum olduğu gün mərhum olmuş, ondan uzaqlaşdığı gün qəbrinə yaxınlaşmış deməkdir. Dili kəsilməyən millətin vücudu kəsilməz. Ədəbiyyatı yaşayan millət heç vaxt ölməz. Ömər Faiq Nemanzadənin fikrincə, xalqın, millətin varlığını əks etdirən ən mühüm atributlardan biri onun dili və ədəbiyyatıdır. Hər hansı bir xalqın, əgər dili və ədəbiyyatı yoxdursa, o xalqın varlığından danışmaq olmaz. Ömər Faiq Nemanzadə 10-cu ildə, 11, 12, 13-cü illərdə Birinci Dünya Müharibəsində yanacından qalmır. O çox böyük məqalələr yazır. Onun məqalələri yalnız bunun əsərində çap olunmurdu, həm də Bakıda çap olunurdu. O, Bakıya xüsusi əhəmiyyət verirdi. Və çox maraqlıdır ki, o bir dəfə Bakıya gəlib görmüşdü və Bakını o belə təsəvvür edirdi ki, xalqın ən böyük milyonerləri, xalqın ən böyük, həm də vətən xainləri Bakıda yerləşir. Yəni, o Bakıda olan prosesləri bu cür demək, təsvir edirdi. Ömər Faiq Nemanzadə təkcə fikir adamı deyildi, təkcə yazı poza adamı deyildi. Həm də böyük bir ictimai fikir, ideya adamı idi. Yəni, onun yaradıcılığının əsasında xalqın, millətin demokratik düşüncəsi dayanırdı. O istəyirdi ki, xalq və millət öz azadlığına qovuşsun. 1920-ci ilin axırlarında və 1921-ci ilin əvvəllərində Gürcüstan Demokratik Respublikası çətin günlərini yaşayırdı. Gürcü kommunistləri Menşevik hakimiyyətini yıxmaq və Gürcüstanı sovetləşdirmək üçün ölkə daxilində və onun hüdudlarından kənarda, xüsusən Bakı və Şimali Qafqazda geniş fəaliyyət göstərir, şimaldan gələcək dəstəyi gözləyirdilər. Belə bir vəziyyət 1921-ci ilin fevral ayında yarandı. Həmin günlərdə ölkənin bir çox yerini etirazlar bürümüş, Borçalı, Quriya, Minqreliya, Acarıstan kəndləri ayağa qaldırılmışdı. Fevralın 16-sında Gürcüstan İnqilab Komitəsi yaradıldı. Komitəyə 10 nəfər tanınmış və nüfuzlu şəxs daxil edildi. Onlardan biri də Ömər Faiq Nemanzadə idi. 1920-ci ildə Gəncə Zərayət, yəni Kənd Təsərrüfatı Texnikumunun direktoru vəzifəsində çalışmışdı. 1920-21-ci illərdə Zəhmətkeşlərin Gözü jurnalının redaktoru, az sonra Yeni Fikir redaksiya heyətinin üzvü seçilmişdir. Bir müddət Gürcüstanda Müsəlman İşləri üzrə komitənin sədri vəzifəsində çalışmışdı. Ömər Faiq Nemanzadənin evində dəfələrlə axtarışlar aparılmış, yazıları müsadirə olunmuş, feryetonları jurnal və qəzet səhifələrindən çıxarılmışdı. ...1927-ci ildə pensiyaya çıxdıqdan sonra Ömər Faiq 21-ci əsr Azərbaycan mədəniyyəti və mətbuat tarixi üçün son dərəcə əhəmiyyətli olan xatirələrim üzərində çalışmağa başlayır. Ömər Faiq öz xatirələrini 1936-cı ildə qələmə alsa da, 1918-ci il hadisələri əsərində öz əksini tapmamışdır. Halbuki o sonralar da Azərbaycanın ictimai-siyasi həyatında fəal iştirak etmişdi. İstanbulda Nağı bəy Şeyx Zamanlı, Başnazir Tələt Paşa ilə məhz Ömər Faiq Nemanzadənin müşayiəti ilə görüşmüşdü. Nemanzadə o dövrdə Cənub-Qərbi Qafqaz Türk Respublikasının Nazirlər Şurasının birinci sədri idi. Ömər Faiq Nemanzadə
1937-ci ilin yayında Axalçıxədə öz ata yurdunda dincələrkən, iyulun 16-sında rayon prokuroru Odabaşıyanın sərəncamı ilə həbs olunur. Ömər Faiq həbsindən düz 3 ay sonra, oktyabrın 10-da Gürcüstan SSR-i Xalq Daxili İşlər Komissarlığının nəzdindəki üçlüyün qərarı ilə güllələnir. Diqqət! Hazır ol! Ateş! Ateş! Ömər Faiq Nemanzadə Məshəti Türkü idi. Onun güllələnməsindən 7 il sonra Gürcüstanda yaşayan Məshəti Türkləri Stalinin müvafiq qərarı ilə Orta Asiyaya sürgün edildilər. 37-ci il, 37-38-ci il repressiyasını Bakıda törədənlər ermənilər olduğu kimi Gürcüstanda da törədənlər ermənilər idi. Və çox maraqlıdır ki, demək, Ömər Faiqin demək, həbsinə qərar verən və onun istintabını aparan o da başlayan adlı erməni idi. Yəni, burada ermənilər dövlət orqanlarında, istintab orqanlarında necə yer tutmuşsa da, demək, Gürcüstanda da o şəkildə yer tutub Azərbaycan ziyalılarının, üzdə olan Azərbaycan ziyalılarını represiya etməklə, məhv etməklə məşğul idi. Belə deyim ki, Ömər Faiqin bir ziyalı, bir redaktor, bir publisist, bir fikir adamı, bir ideya adamı kimi Azərbaycan cəmiyyətində, Azərbaycan ictimai həyatında çox böyük rol vardır. Və mən düşünürəm ki, Ömər Faiqin həyatı, Ömər Faiqin mübarizəsi, Ömər Faiqin şəxsiyyəti və onun yaradıcılığı bizim gənclər üçün bizim çox böyük bir örnəkdir. Və bu örnək Ömər Faiqin daim xalqı üçün, milləti üçün, onun dili, ədəbiyyatı üçün, gələcəyi üçün mübarizə aparan bir şəxsiyyət obrazını özündə yaşadır. Xalq şairi Bəxtiyar Vahabzadə onun ilk dəfə çap olunmuş, seçilmiş əsərlərini oxuyandan sonra yazırdı. Sətirlər arasında vətən və xalq üçün, onun taliyi üçün alışıb yanan bir ürək gördüm. Bu ürək, Mirzə Cəlillərin, Sabirlərin, Hadilərin ürəyi ilə bir vurur. Ömər Faiq Nemanzadənin 3 qız və 1 oğul övladı olmuşdu. Oğlu Kamil və qızları Kamilə, Ədilə və Bəxtli. Qızlarının 3-ü də Azərbaycan Tibb Universitetində təhsil almışdı. Türklüyümüzü bilən, türklüyümüzü, bizim milli mənəvi dəyərlərimizi düşünən ziyalıları o dövrdə məhv etdilər. Bu qəsdən olunan bir deməli siyasət idi. Onlar elə düşünürdülər ki, insanları, ziyalıları məhv etməklə onların xalqa səsini kəsmiş olacaqlar. Amma bir şeyi onlar unutdular ki, həmin bu ziyalılar öz əsərlərində, xalqına müraciətlərində öz fikirlərini bildirirdilər. O fikirlər indiyə qədər, indiki dönəmimizə qədər gəlib bizə çatmışdır. Və xalq ayrı-ayrı dönəmlərdən, müxtəlif çətinliklərdən keçsə də, mən bu son hadisələrdə doğrudan da bütün repressiya bizim qurbanlarımız, bizim türkçü ziyalılarımız gözümün önündən keçdi. Bizim şəhərimizdə Türkiyə ilə bizim doğma bayrağımızın bir yerdə dalğalanmasını görəndə çox böyük fərəh hissi keçirdirdim. Çünki bütün bunu bu hal-hazırki bizim
ümumtürk birliyimizi, bir millet, iki dövlət şuarını o dövrdə öz əsərlərində, öz məqalələrində, öz yazılarında, öz çıxışlarında bizim məhz türkçü ziyalılarımız səsləndirirdilər. Onların arzusu bu idi ki, bir türk birliyi olsun, xalq oyansın, xalq yatmasın, xalqı yatızdırmaq istəyənlərə qarşı onlar öz səsini yüksəldirdilər. Milli dəyərlərin önəmli olduğunu və xalqı əgər öldürmək istəyirsənsə, bir xalqı yox etmək istəyirsənsə, onun dilini yox etməlisən, onun milli hissiyatını yox etməlisən. Ömər Faiq Neymanzadə bu baxımdan həm də ədəbiyyatın önəmindən danışırdı, mədəniyyətin önəmindən danışırdı. Üzünü gəncliyə tutaraq Ömər Faiq milləti tərəqqi yolunda üsyana çağırmaqdan belə çəkinmirdi. Sən ey Türk, nə əqidədə, nə məsləkdə olursan ol, həmişə Türksən. Sən gərək biləsən ki, dünyada hələ Şiə, Sünni, Babı, Şeyxi adları yox ikən sən var idin. Bəsdir, bəsdir ey Türk, biraz ayıl, əl ayağını biraz tərpət, vücudunu, varlıq ağacını soran, çorlayan tikanları, sarmaşıqları, yad ağacların yarpaqlarını, budaqlarını qır, at, qurtul. Vücuduna günəş, hava dəysin. Başını biraz yuxarı qaldır. Öz varlığının, öz vücudunun qiymətini bil. İndiyə qədər yadlar üçün, özgə varlıqlar, özgə vücudlar üçün özünü həlak etmisən. Bari bundan sonra da olsa ayıl, özünə gəl. Öz gününə çalış.